Bu gördüyünüz qızlar hamısı atasız qızlardır. Gəlmişəm ki, bu qızlarımızın arzusunu reallaşdırım. Bütün arzularını həyata keçirdim. Və bir şey unutmayaq ki, atasız olmaq seçim deyil. Atasız olmaq qədərdir. Və bu qədərin yazarı Allahdır. Heç kim buna qarışa bilməz. Odur ki, kimsə atasızdır deyə heç vaxt cəmiyyətdə dışlana bilməz. Adım Turqan Armin, soyadım Məhməddir. Ən böyük arzumsa musiqi çalmaqdır və üzümdəki ləkələr yoxlamaqdır. İstəyirsən üzündəki ləkələr getsin. Bəli. Mən bildiyim qədəri vitiligo xəstəliyinin müalicəsi çox çətindir, amma mən şəxsən istəyərdim ki, sənin bütün müalicəni üzərimə götürüm və bu videonu izləyənlər arasında da bu xəstəliyi müalicə edə bilən bir klinika varsa, mütləq mənə müraciət eləsin. Atasız qızımıza dəstək olaq və üzündəki ləkələrdən xilas edək. Nəyə görə xilas olmaq istəyirsən? Utanıram çünki bütün tərəfdən daxil keçirirəm. Yəni sual-cavablar edir, sən atan yoxdur. Yəni elə söz. Məktəbdə səninlə dalga keçirlər, sinif yoldaşların. Hər kəs tanıyır. Olmaz, belə şey olmaz. Bu videoda izləyirsinizsə, bax bizim bu balamıza heç vaxt dalga keçməyin. Gördüyünüz bütün bax bu sənətin rəssamı Allahdır. Sənin adın nədir? Günah. Günah. 18 yaşındayım. Maşallah. Mən bəyazım dırnaqsızı. Nə də gözəl əl işlərim olsun ki, yəni hamı desin ki, bundan gözləmimiz belə bir dırnaqsız, belə əl işlərimi gözləməmişikdir. Məncə böyük bir arzu deyil, kiçik bir arzudur. Xanımımızı sevindirə bilərik. Əgər bu videonu izləyən salon varsa, dırnaq ustaları varsa, xahiş edirəm mənə direktə müraciət eləsin. Xanımımızın arzusunu reallaşdıraq və onu gözəl bir dırnaq ustası eləyək. Salam, Fərzəliyeva Firuzə, Qida Sənəyi Kollecində oxuyuram. 2-ci kurs tələbəsiyəm. Buradan hamıya salamı göndərirəm. Əsasdan mamam başda olmaqla. Mamam hərbiçidir, amma atamı 17 ildir itirmişəm. Çox da qısadır, arzum istəyim o qədər də yoxdur. Sadəcə fenomen məşhur olmaq istəyirəm və iPhone 16 Pro Max. iPhone 6 Pro Max-ı verə biləcək bir dükan varsa, o da müraciət eləsin. Amma xanımı fenomen mən eləyəcəm. Bu mənlikdir. Salam. Adın nədir? Məryəm. Səndən bir arzun nədir? Mən biliyorum, rəqsan. Rəqqasə olmaq istəyirsən. Tamam, xanımızla görüntülən indi görürsünüz, çox möhtəşəm rəqs edir həqiqətən. İndi isə istəyirəm öz hədiyyələrimi təqdim edeyim qızlarımıza. Sonda demək istəyirəm ki, bu xanımlarımızın atası olmaya bilər, amma xalqımızın mərd oğulları sizin qardaşlarınızdır, əmilərinizdir və mən də sonsuza qədər nə zaman istəsəz sizin yanınızda olmağa hazıram. Öpürəm sizi.